xalqına zəfərlər, bayramlar, qələbələr yaraşır. Afrinin qələbəsi də damarında türk qanı daşıyan hər kəsin sevincinə səbəb oldu. Afrinin zəfər sevinci Azərbaycanda, paytaxtda hanlı pazar sayılan Okuklu Holdingdə yüksək təmtaraqla qeyd olundu. Uzun ilə Bakıda çalışan iş adamı Yılmaz Okuklu, Türkiyəni sevirsənsə bayrağını al gəl şuarı adı altında zəfər festivalı keçirdi. Hanlı Pazar adlandırılan Okuklu Holdingdə keçirilən möhtəşəm tədbirdə Türkiyə və Azərbaycanın rəsmi iş adamları, media nümayəndələri, məktəblilər və əhali sakinləri iştirak edirdi. Bütün gün vətənpərvər musiqilər və əyləncələrlə davam edən məclisin rəsmi açılışı günün ikinci yarısından sonra baş tutdu. Afrinin zəfərinə həsr olunan festivalın birinci mərhələsində məktəblilərin əsgər düzülüşü ilə festival iştirakçılarının salamlamaları xüsusi vətənpərvər ruh qatdı mərasimə. Daha sonra dəvət olunan sənətçilər milli ruhda musiqi və şeirlər ifa etdilər. Ya Məhəmməd, ya Ali! Bu iş bir millət iki dəvlət olmaqdan dolayı biz bir millət iki dəvlətiz. Bugünkü tədbir anlamı şu, Türk askeri, kahraman Türk ordusu Afrində büyük bir zafer kazandı. Bizim Türkiyə Cumhuriyyəti dəvlətinə karşı sınır boylarımızda oluşan terör unsurlarını, kurulmak istenen terör dəvlətini bərtaraf etmək zorundaydık. Bu konuyla da ilgili Sayın Cumhurbaşkanımız, Başkomutanımız Recep Tayyip Erdoğan bu terör devletinin, terör grubunun bertaraf edilmesini emir verdi ve Yüce Türk Ordusu da bu emri en güzel şekilde ifade etti. Bütün terör gruplarını bertaraf etti ve etkisiz hale getirdi. Ve onun itibariyle biz Azerbaycan halkının gönlünde büyük coşku vardı, büyük arzular vardı. Hatta beraber omuz omuza savaşmak arzuları vardı. Hamdolsun ki Türkiye ordusu fazla bir kayıp vermeden Allah şehitlerimizin ruhunu şad etsin. Yalnız toprak bayrakları bayrak yapan üstündeki kan, toprak eğer uğrunda ölen varsa vatandır diyor geçmişimizdekiler. Onlar ruhları şad olsun. Onlar şu anda Rabbimiz katındalar. Şehitler ölmezler. Onlar diridirler. Biz bunun inancında ve imanında, itikadındayız. Onların ruhları şad olsun. Bugün biz bu zafer dolayısıyla sevinçliyiz. Dünyaya Türk'ün sesini duyurduk. Dünyaya Türk'ün gücünü gösterdik. Ümit ediyorum ki bundan sonra Atlantik ötesinden, batıdan, Orta Doğu'da ortalığı karıştırıp mazlum halkları, mazlum pozisyona düşüren insanlar için bir son bulacaktır bu Türk'ün askerle beraber ve bölgeye barış ve huzur getirecektir Türk askeri Mehmetçik. Festivalın ikinci mərhələsi Azərbaycandan və Türkiyədən təşrif buyuran millət vəkillərinin gəlişi ilə başladı.
Festivalın ikinci mərhələsi Azərbaycan və Türkiyənin rəsmi dövlət himlərinin səsləndirilməsi ilə açıq elan olundu. Ardınca tədbirin təşkilatçısı olan Yılmaz Okuklu vətənpərvər çıxışı ilə mərasimə giriş verdi. Daha sonra Azərbaycan və Türkiyənin millət vəkilləri səhnədə iki dövlət bir millət şüarı səsləndirərək Yılmaz Okuklunun bu vətənpərvərliyini yüksək qiymətləndirərək gündən məmnun qaldıqlarını qeyd etdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Necip Fazıl Turek kısa kürekten akıl, akıl olmazların zoru içinde, üst üste sorular soru içinde, düşün mü, unut mu, konuş mu, sus mu? Çok değerli Türkiye'den gelen çok değerli milletvekilleri, Azerbaycan milletvekilleri, bu sevgi selini, bu coşkuyu buradan Türkiye'ye ulaştırmak için bu izni bize veren Sayın Cumhurbaşkanım İlham Aliyev'e, Sayın Nermanov Rayonu Milletvekilim Adil Aliyev'e, Sayın Nermanov Valim Abidin Ferzeliyev'e teşekkür, minnet ve şükran duygularımı buradan iletiyorum kendilerine. Afrin'de Türk ordusu barışın ve huzurun teminatı için büyük bir zafer kazanmıştır. Sınır boylarımızda oluşturulmak istenen
terör devletine, terör unsurlarına karşı kat'i bir irade ortaya koyup onları mahvetmiştir. Ve onların içinde öyle kardeşlerimiz var ki onlar oradan bize verdiği hayatımızın sonuna kadar unutmayacağımız çok derin mana taşıyan mesajlar olmuştur. Benim için en çok derin mana taşıyan mesajlardan birisi Kahraman Türk Ordusu'nun cesur bir askeri tarafından biz her sabah canım vatana armağan olsun derken biz şaka yapmıyorduk diye yine de durmadan yürüyeceğime and içerim. Varlık Türk varlığına armağan olsun. Türk varlığına armağan olsun. Ne mutlu. Ne mutlu. Türk'üm diyene. Türk'üm diyene. Teşekkür ederim. Vatanımız olarak nitelendirmiş olduğumuz Azerbaycan'da sizlerle birlikte olmanın onurunu ve gururunu yaşadığımı ifade ederek sözlerime başlamak istiyorum. Malumlarınız olduğu üzere bundan yaklaşık 2 ay önce Türk Silahlı Kuvvetleri özellikle Afrin'de yaşayan sivil halkın can güvenliğini sağlamak ve özellikle sınır hattımızdaki terör örgütlerini bertaraf edebilmek adına bir operasyon süreci başlattı. 2 aylık bu zaman dilimi içerisinde 18 Mart 2018 tarihinde Türk Silahlı Kuvvetleri dünya kamuoyuna Afrin'den zaferini ilan etti. Ve Türk Silahlı Kuvvetleri bu zaferini ilan ederken merhameti, vicdanı ve insanlığı da dünya kamuoyuyla paylaşmış oldu. İşte biz bugün burada ikinci vatanımız diye nitelendirmiş olduğumuz Otlar Yurdu Can Azerbaycan'da Afrin zaferini kutlama adına hep beraber bir araya gelmiş bulunuyoruz. Bu güzel organizasyonu tertip eden Okuklu Holding Yönetim Kurulu Başkanı Sayın Yılmaz Okuklu Beyefendi'ye teşekkür ederek hepinize şükranlarımı arz ediyor, saygılar sunuyorum. Bizi bu külahlı soyuq havada güzel bir tədbirin keçirilme mərasiminde mən Nərmanov rayonu ictimaiyyəti adından Nərmanov rayonundan seçilmiş bir millət vəkili kimi seçicilərimiz adından Azərbaycan gəncliyi adından Azərbaycan idmançıları adından hər birinizi salamlayıram. Hər birinizi burada görməyə çox şadam və sizin hər biriniz Azərbaycanla Türkiyə ilə qəlbi döyünən insanlar olduğunuzu bilin və hər birinizlə qürur duyuram. Dəyərli qonaqlarımız, bu günləri doğrudan möhtəbər bir gündə iştirak edirik. Bilirsiniz ki, son zamanlar Türk'ün zəfər çalması, son zamanlar Türk'ün bayrağını, Azərbaycanın bayrağını yüksəldən bizim qəhrəman əskərlərimizin fədakarlığı, qəhrəmanlığı dünyada yaşayan bütün türklərin gurur yeridir. Dünyada yaşayan bütün türkler bu günleri Türk askeriyle gurur duyuyor. Bu günleri Afrin'de, sabah Qarabağ'da inşallah. Bizim bu qələbələrimiz Azerbaycan halkı için, Türk halkı için, dünya türkleri için çok vacibdir, çok önemlidir. Azerbaycan, Türkiye bir millet, iki devletdir. Bunu bizim önderlerimiz qeyd ediblər, önderlerimiz deyiblər. Biz ise asker olarak Azerbaycan vətəndaşı olarak Türkiye sevdalısı kimi her zaman Türkiye'nin, Türk ordusunun yanında olduğunu biz her zaman tam səmimi heç kimdən çəkinmədən dilə gətiririk və biz Türk'ün zəfərini her zaman sevinən bir insanlar kimi, dövlətlər kimi, dövlət kimi gurur duyuruq ki, bu günləri Türk əskəri Afrində böyük qələbə qazanıbdır. Bütün dünyanın inadına baxmayaraq, bütün dünyanın təpkisinə baxmayaraq, Türkiyə qarşı, Türkiyə dövlətinə qarşı təzyiqlərə baxmayaraq Türk ordusu böyük bir qələbə qazandı, zəfər qazandı. Təbii ki, biz hər birimiz sevindik. Türk ordusunun 20 yanvar günü hərəkətə başlaması, hücuma keçməsi, işğalçılara qarşı, terrorçulara qarşı mübarizəyə başlaması təbii ki, bu bizim üçün böyük bir siqnal idi. Azərbaycan dövləti üçün, milləti üçün, xalqı üçün biz hesab edirik ki, Türkiyənin ürəyi Azərbaycanla, Azərbaycanın ürəyi Türkiyə ilə döyünür, döyünəcək və hesab edirəm ki, biz də bir əsker olaraq
Hər zaman bu döyünən ürəklərin yanında olacağıq. Hər zaman qələbələrimizə sevinəcəyik. Bugün Afrində, sabah Qarabağda qələbəni qeyd etmək arzusu ilə bütün türk dünyasına, dünya türklərinə uğurlar arzu edirəm və arzu edirəm ki, biz hər zaman qələbə günlərini bir yerdə qeyd edirik. Sağ olun. Ben Feramuz Üstün Gümüşhane'den geldim. Türkiye milletvekiliyim. Bugün bu buraya davetli olarak geldi bir program için. Bundan önce de Azerbaycan'a defalarca geldim. Çok sık geldim. Bakü'yü, Azerbaycan'ı çok seviyoruz. Kendi vatanımız olarak gördüğümüz için bulduğumuz her fırsatta buradayız. Çok mutlu oluyoruz buraya geldiğimiz zaman. Her geldiğimizde kaçıncı olursa olsun aynı heyecanı hissediyoruz. Aynı duyguları yaşıyoruz. Bugün de bu program için geldik buraya. Yılmaz kardeşimiz Afrin operasyonuyla ilgili Türk askerinin, Türk Silahlı Kuvvetleri'nin zaferiyle sonuçlanan Afrin operasyonun için bir program düzenlediğini, Azerbaycan'daki kardeşlerimizin böyle bir program düzenlediklerini, bizi davet ettiklerini söylediler. Çok mutlu olduk. Çok sevinerek geldik buraya programa. Çünkü bu zafer, Afrin'de başarılan zafer sadece Türkiye Cumhuriyeti'nin değil, aynı zamanda bütün Türk milletindir, Azerbaycan'daki kardeşlerimizindir. İnşallah en kısa zamanda Karabağ'da da aynı zaferi elde edeceğiz. Oradaki teröristleri, oradaki çakalları da temizleyeceğiz. Türk milletinin önündeki bütün çakalları, teröristleri temizleyeceğiz. Afrin'deki zaferi de en kısa zamanda kutlayacağız diye temenni ediyorum. Ve ben buradaki Azerbaycanlı kardeşlerimizin sıcak ilgisine, muhabbetine çok teşekkür ediyorum. Şükranlarımı sunuyorum. Çok sağ olsunlar. İnşallah Türk milleti sürekli zaferler kutlasın. Bütün kötülüklerden, fenalıklardan korusun Allah diyorum. Ben size çok teşekkür ediyorum. Çok sağ olun. Azərbaycan üçün gedərdik, o milli hərəkatlarda iştirak edərdik və xəyalımız nə idi? Deyirdik ki, Xəzərin sahillərində bir gün balıq yeyərik, biz də oturarıq Xəzərin sahillərində. O günü görmək bizə nəsib oldu. İndi dəyərli qardaşım, bizim uşaq millət vəkilimiz buradadır. Mənim Kilistan, Kilis elə Afrinin sərhəddindədir və dünyada tək şəhərdir ki, köçkün yerli əhalidən daha çoxdur. Kilisə də buradan salam olsun qardaşlarımıza. Çünki Kilis o mücadilədə çox önəmli bir dəstək var. Az qaldı. Nə dedik Afrinə gedəndə? Ansızın bir gecə gələ biliriz deyə millətin evlatlarıyıq. Nə gələ bilirik dedik. İnşallah ki az qaldı. Biz bu gözəl bayraqlarımızı Ali Baş Komandanımızın başqanlığında bu millətin bütün dəyərli evlatları olaraq torpaqlarımızı işğaldan azad edəcəyik. Və Fəramuz qardaşım, sizin hamınızı Şuşada Cıdır düzündə Yılmaz bəyin qurduğu bu sahnənin birinə də orada qurub bərabər zəfərimizi kutlayacağıq. Yaşasın Azərbaycanımız! Yaşasın Türkiyəmiz! Afrindəki Məhmətçiyimizə salam olsun! Afrinin yanı sıra digər bugün o bölgələrdə də terrorla mücadiləsi başladı Türkiyənin. Bütün Məhmətçiklərimizə salam olsun! Yanınızdayıq deyirik, hər zaman duamızla da, canımızla da, qardaş bacılarımız olaraq biz yanınızdayıq. Çünki biz nənə xatunun nəvəsiyik, deyirdi ki, evladım anasız yaşaya bilər, vətənsiz yaşaya bilməz. Bizim üçün vətən hər şeyin üstündədir və inşallah biz buradan Qarabağımızdaki əskərimizə də salam olsun, ön cəbhəmizi qoruyan bütün qəhrəmanlarımıza. İnşallah ki, böylə gözəl bayramımızla bərabər Şuşada, Xankəndində, Xocalıda görüşəyik. Allah Azərbaycanımızı, Türkiyəmizi, Türk millətini, Türk dünyasını qorusun. Sağ olun. Bu gün mənim üçün çox sevindirici bir gündür. Bu günləri Afrində Zəfər Festivalıdır Azərbaycanımızda. O gün olsun Qarabağımızda o festival davam eləsin. Mən şəxsən bu məclisin təşkilatçısı, bizim dəyərli Yılmaz Okukluya millətdaram və dəyərli millət vəkillərimizi gördüm bu sıralarda, bizim media mənsublarını gördüm, xalqın nümayəndələrini gördüm və hər birinizə minnətdaram. Təşəkkür edirəm bu gün üçün, siz də yaradırsınız, efirdə göstərirsiniz. Siz də sağ olun. Təşəkkür edirəm. İctimai Birliyinin sədri Qarabağ qazisi Feridun Məmmədov. Bugünləri Azərbaycan xalqı nümayəndələri olaraq biz Afrinə
Afrin'deki teröristlere karşı Türkiye devletinin, Türkiye Cumhuriyeti'nin askerleri tarafından, ordusu tarafından aparılan ameliyatların uğurla başa çatmasının zəfər festivalini keçirdik. Ve bugünleri burada gördüğünüz gibi Azerbaycan halkı Türk kardeşlerinin hemrey olduğunu ve Azerbaycan halkının sonuna kadar Türk kardeşliği içerisinde olarak bir millet iki devlet prensiplerine sadık olduğunun bariz numunesini göstermekteyiz. Ve bugün biz sevinirik ki Azerbaycan'da da, Türkiye'de de, bütün Türk dünyasında da Azerbaycan halkında olduğu gibi Afrin'deki zaferin qələbe sevincini yaşamaktayız. Bütün halklarımız qələbe sevincinin xoşbəxtçiliyini yaşamaktadır ve biz inşallah inanırız ki bu zaferin, bu festivalin devamı Azerbaycan'ın işgalda olan torpaqların azad olunmasında, Qarabağ torpaqlarının azad olunmasının uğrunda Azerbaycan əskərlərinin ve Məhmətçiklərin birgə əməliyyatı ve fəaliyyəti nəticəsində necə ki Afrin'de Türk xalqının qələbəsinin şahidi olduq. Eləcə də Qarabağda Azerbaycan türklərinin, Azerbaycan əskərlərinin qələbəsinin şahidi olayıq ve inşallah Azerbaycanın bayraqları Qarabağ torpaqları üzərində, Şuşa şəhəri üzərində işgal olunan bütün rayonlarımızda da alınacak ve inşallah bugüne çok kalmamıştır ve biz həmin günün dəsi festivalını, qələbəsini hem burada, hem Türkiye'de, hem Türk dövlətlərinin namısında inşallah böyük təntənə ilə qeyd edəcəyik. Biz çok sevinirik. Allah Türk'ü korusun, Allah bütün xalqlarımızı korusun inşallah. Kardeşlerimiz, yatan Azeri kardeşlerimiz, burada 100. yılını kutladığımız Kerdil'de yatan kardeşlerimiz bizim kardeşliğimizi anlatıyor. Biz büyüklerimizin ifade ettiği gibi iki devlet bir milletiz. Ve bunu bütün dünyaya hep birlikte el ele güç birliği içerisinde ortaya koyarak inşallah hayata geçireceğiz. Türk'ün toprağını bu düşmanlardan hep birlikte inşallah temizleyeceğiz. Ruhla, bu ruhla temizleyeceğiz. Çanakkale'deki bu ruhla temizleyeceğiz. Afrin'de bu ruhla biz nasıl bir başarıyı ortaya koyduysak, düşman bizlere, sınırlarımızı tehdit edenlere hak ettiği cevabı nasıl 100 yıl önce 7 düvele karşı Çanakkale'de ortaya koymuşsak, bugün 7 düvele karşı da biz bir ve diri olarak, kardeş olarak bunu inşallah başaracağız. Ben burada bütün şehitlerimizi tekrar rahmetle anıyorum. Allah onlardan razı olsun diyorum. İnşallah bu şehitlerimizin ruhunu şad ettireceğiz ve Türk'ü hep birlikte güçlü kılacağız diyor. Hepinize saygılar sunuyorum. Teşekkür ediyorum. Ehtiyatta olan Polkovnik Xətai Baxışov. Düz, mən də Qarabağ veteranı olarkən, həmin də qazisi, mən bu qələbəni öz xalqıma da qismət edirəm, arzu edirəm. Biz də Qarabağda belə qələbə qazanaq və bu bayramları bütün hər küçədə keçirək, hər şəhərlərdə keçirək. Ehtiyatda olan Polkovnik Ağayev Hikmət Səttaroğlu. Mən də elə əziz qardaşımın dediyi sözlərə qoşuluram. Bu Afrin yəni savaşı, Afrinin azad olunması, Türkiyənin, mən deyərdim ki, o antiterror əməliyyatların aparılması, Türk ordusunun və o antiterror əməliyyatının aparılmasında o PYD, PKK'nın yəni ki, bütün o, mən deyərdim, fəal üzvlərini, onların bazalarının darmadağın olunması, bu Türk xalqının özünün bir növ təhlükəsinin təmin olunmasına bir qarant atılan addımıdır. Baxmayaraq ki, bütün dünyada bu bəzi ölkələr tərəfindən yəni yaxşı qarşılanmasa da, amma Türk dövləti bir daha sübut elədi ki, dövrün hər bir zamanda Türk əskəri o öz yerində olan və öz dövləti naminə şəhid olmağa hazır olan və qələbəyə sevinən bir millətdir, bir xalqdır. Və biz də sözsüz ki, onların davamçıları olaraq, Azərbaycanlı olaraq, Azəri türkləri olaraq onların qələbəsinə sevinirik, qoşuluruq. İlk gündən Afrin döyüşləri başlayandan biz cənab polkovniklə bir yerdə keçirilən Azərbaycan bütün tədbirlərə qoşulmuşuq. Hər zaman onları özümüzə yaxın bilərək onlara dəstək olmuşuq və bu gün də onların qələbəsinə biz sevinirik. Belə bir qələbə
qələbəni vətənimiz Azərbaycan arzulayırıq. Allah qismət eləsin, necə Afrində Türk bayrağı dalğalandı, Azərbaycanın Qarabağında Azərbaycan Türk bayrağı dalğalansın. Sağ ol. Məhz bugün Afrin qələbəsinə həsr olan tədbirlə də iştirak edirsiniz və fikirləriniz bizim üçün dəyərlidir. Öncəlik mən şunu söyləmək istəyirəm. Biz bugün burada Afrin zaferini kutluyoruz. İnşallah umut ediyoruz ki, yarın da Qarabağ zaferinin festivalini kutlayacağız. İnşallah bu zaferi de aynen milletvekillerimizin dediği gibi bugün Qarabağ toprağında, Şuşa'da ya da daha Qarabağ toprağı içerisinde bulunan köylerde, kasabalarda bu etkinlikler yaparak bunları bir gün kutlayacağız. Buna inanıyoruz. Bugün burada Yılmaz Bey'in hazırlamış olduğu ve siz değerli basın mensuplarının da destek verdiği teşkilat için ben sonsuz bir teşekkür ediyorum. Milletvekillerimizi buradan görmek bizi onur etti, gurur etti. Yani biz Azerbaycan'da yaşayan Türk Cumhuriyeti vatandaşları olarak, ki biz aynı zamanda Azerbaycan Cumhuriyeti'nin de vatandaşlarıyız, hiçbir zaman ayrı olmayacağız. Her zaman biz bir millet olarak devam edeceğiz. İnşallah bundan sonra da böyle tedbirler, böyle organizasyonlar bizim mutlu günlerimize denk gelecektir. İnşallah Qarabağ'da yine bizim olacaktır. Şanlı bayrağımız Qarabağ'da da dalgalanacaktır. Daha sonra milletvekilleri ve festival iştirakçıları Afrin'in zəfəri nasibətilə qurulmuş ziyafət zalına keçdilər. Sonda Okuklu Holding'in rəhbəri iş adamı Yılmaz Okukluya mükafatlar təqdim olundu. Türkiyə Cumhuriyyətindən təşrif buyurub gəlmiş Fabrasiya Başkanı Sayın Hikmet Eren və Türkiyə Cumhuriyyəti Millet Meclisi Milletvekilləri, Azərbaycan Cumhuriyyəti Milli Meclisi Milletvekilləri, hepinizi hoş gördük bugün Afrin Zəfəri Festivalında. Diqqət, diqqət! Azərbaycan Respublikası Global Niin Jutsu MMA Fəlsəfə Akademiyasının rəhbəri Əhməd Ağakişiyevin təşkilatı tərəfindən iş adamı olaraq Azərbaycan Cumhuriyyəti və Türkiyə Cumhuriyyəti əlaqələrinin gücləndirilməsində göstərdiyi fəaliyyətə görə təşkilatın fəxri diplomuyla, yəni birinci dərəcəli qol diplomla Sayın Yılmaz Okuklu alqışlarınızla təltif olunur. İş adamı Yılmaz Okuklunun vətənpərvər ruhda addımına Ümid Teleradio yayım şirkətdə laqeyd qalmadı. Radio yayın şirketi idare heyetinin kararıyla Azerbaycan'da Okuklu Holding rehberi Sayın Yılmaz Okuklu, Azerbaycan ve Türkiye Cumhuriyetleri dostluk ilişkilerinin mükemmellendirilmesinde gösterdiği seylere ve vatanperverliğine göre fəxri vətən övladı mükafatına layık görülmüştür. Belə ki, hər zaman vətənə və vətən sevənlərə xidmətdə olan Ümid Teleradio Yayım Şirkətinin İdarə Heyətinin 27 Mart 2018-ci il tarixli qərarı ilə Okuklu Holdingin rəhbəri Yılmaz Okuklu fəxri vətən övladı mükafatına layiq görülmüşdür. Bu fəxri mükafatı mərasimin sonunda Ümid Televiziyasının rəhbəri Rəhman Cəbiyev Yılmaz Okukluya təqdim etdi. Yılmaz bəy mükafata görə təşəkkür edərək Ümid Televiziyasının vətənpərvər ruhda olmasından söz açaraq bildirdi ki, harda bir vətənpərvərlik tədbirləri olursa Ümid Televiziyasını orada görürəm. Qeyd edək ki, müxtəlif tədbirlərdə iş adamı Yılmaz Okuklunun vətənpərvər ruhda və Azərbaycan-Türkiyə dostluqlarının möhkəmlənməsi yönündə çox dəyərli fikirləri ilə Ümid Televiziyasının diqqətindən heç bir zaman yayınmayıb. Biz isə Ümid Televiziyası olaraq daha bir arzumuz var. Bu zəfərdən Qarabağa da nəsib olsun. Zəfərin mübarək Türk xalqı. Fərdə Nizami qızı Emin Hüseynov, xüsusi olaraq Ümid Televiziyası üçün.